Barış səsi. Sözün istədim, ayağımı evə qoyan da nəli sütüdür. Səndən bu işi görüm. Yox, sən Allah Templeton. Şahçöldə yer alma yumurtaya mənə qulaq. Elə indi yoldurəm biləmi Şahçöliyə. Yox baba, mən ölüm. Oxuyda Cələyəsdən hələ xəbər çıxmıyız. Sait 50 qəyə xoç olvayını deyəm, ha? Xəbəm yox deyəm. Sən niyə səhsin salıb başına? İndi uşaqlarına yoldaya. Ondan yaxcı bir iş. Kamil bir xəbər yazıb, vırram telegrama. Bum! Bum! Ələ sən misən məni? Sözün düzü, mən məmuli bir uşaq deyirəm. Geç baba. Üst uşaqların tərəfindən məmuriyyətim var. Mən Supermanın nəvəsiyəm. Vəh! Yaxcı, qəlbin içindəki girdəni görürəm. Mənəm, hansı aşıqın qəlbinə oxşur. Geç beyin, mən bir şirkətin orta müdürlərindənəm. Ağzı bas, dadaşı helikopter gəlir, aha! Eləmə, Yox! Kim orada, əlimdə raket var? Nə xəbərdir? Dadaşıma, gəzə yedirdirəm.